Mən Azər Rızayev, 3-4 ildir ki satışla məşğulam. Hal-hazırda Skybridge şirkətində satış menedjeri olaraq fəaliyyət göstərirəm. SAT qrupa qatılmağa məqsədim ondan ibarətdir ki, satdığım məhsulu daha professional şəkildə təqdim edeyim, daha professional şəkildə sata bilim və satışı doğru şəkildə bitirim. Və həqiqətən də bu SAT qrupa qoşulmağımla özüm üçün fəxr elədim ki, belə bir qrupda, belə bir təlimdə iştirak elədim. Müştərilərlə kontaktın qurulmasında, tələbatın aşkarlanmasında, təqdimatın aparılmasında, etirazlarla işləmək və satışı doğru şəkildə bitirməyə professional şəkildə yiyələndim. Və hal-hazırda da satışlarımda öyrəndiyim bilgilərin effektivliyini hiss etməyə başlamışam və professional olmağa çalışıram, satışlarımı doğru şəkildə istiqamətləndirməyə bacarıram. Bunun üçün də SAT qrup təşkilatçılarına, xüsusən də Sarvan müəllim və Azad müəllimə bunun üçün xüsusi təşəkkür edirəm. Minnətdaram. Tövsiyəm də odur ki, satışla məşğul olan hər bir satış meneceri, satış mütəxəssisi bu qrupdan faydalana bilərlər.